Mənim uşağım özünə xəsarət yetirsə və yaxud bir başqasına xəsarət yetirsə, kim cavabdeh olasıdır buna? Sevinç Məmmədova deyir ki, onun övladı Məhəmməd Məmmədli beyin təzyiqi ilə doğulub. Böyüdükcə sərgilədiyi davranışlar nəticəsində də anası autizmli olduğu qənaətinə gəlib. 18 yaş tamam olduqdan sonra, yəni bu ilin aprel ayında Məhəmməd Məmmədli çağırış üzrə həqiqi hərbi xidmətə yollanıb. Sevinç Məmmədovanın sözlərinə görə həkim rəyi əsasında övladının hərbi xidmətə gedə bilməyəcəyi təsdiqlənsə də, müraciət etdiyi qurumlar onun şikayətlərini nəzərə almır və övladı hələ də həqiqi hərbi xidmətini davam etdirir. Anadan olanda bu uşaqda problem var idi. Birinci dərəcəli hiqorqofiyadır, nədir, elə onu yazdılar. Beyin təzyiqi var idi uşaqda. Ondan sonra mən psixoloqlara, psixiatrlara uşağımı apardım. 2005 təvəllüddü, əsgər vaxtı çağıranda mən orada da bildirdim ki, mənim uşağımda belə ciddi problemlər var. Aprelin 26-sı günü əsgərə gedib. Aprelin 26-sı günü getmədən qabaq uşağı komissiya elədilər. Ərzə şəkilində müraciət elədim ki, mən bir ana olaraq autizmin əlamətlərindən şübhələnirəm ki, uşağımda belə bir şeylər və iç qabiliyyəti qura bilmir, göndərirsən harasa nəyisə almağa, onu icra eləyə bilmir, sərf alır, gətirir, yəni ki, göz kontaktı olmur, ünsiyyətdə belə problemlər var. Görürtmə, deyilsən uşağında, deyil, nə var ki, elə bir ciddi problem yoxdur, deyil. Yəni, onu Maçdağıya göndərdilər, psixiatriya rəy verdilər, ora göndərdilər. Orada da uşağıma yenə sağlam diaqnozu verdilər. Onun əsasında mənim uşağımı əsgərliyə apardılar. Mən sənətləri, uşağın sənətləri var, xanım. Onları götürüb Maçdağıya getdim və orada Rəna xanım var idi. Mən bu sənətləri görsədən də maddə dedi ki, sizin uşağınız gedə bilməz. Dedilər ki, gedə bilməz. Dedim, bəs siz necə göndərmişsiniz bu uşağı? Dedi, siz yaxınlaşın gənciyə, orada bildirin bu uşağı nə papağına, nə bizə yönləndirsinlər. Mən müraciət eləyəndən sonra dedilər, yaxşı göndəricik, göndərmədilər. Orada mənim uşağımı göndərdilər Kəlbəcərə. Daşkəsənə, oradan da Kəlbəcərə göndərdilər. Yəni, mən məcbur oldum, Müdafiə Nazirliyinə müraciət elədim, Prezident Administrasiyasına zəncilə bildirdim. Dedilər, qoy Müdafiə Nazirliyi bir cavab desin. Ondan sonra ombudsmana müraciət elədim, qəbullarında oldum ikisində, Müdafiə Nazirliyində, ombudsmanında qəbulunda oldum və məktub yazdılar. Məktubu yazandan sonra uşağı göndərdilər, bura nəzarətsiz. Mən məcbur oldum ki, həmən Müdafiə Nazirliyinə bildirim ki, mənim uşağımda bu problem var, tək buraxmışsınız. Ondan bir-iki gün qabaqda mən evimə komandirəm deyib, pul istədi ki, mən nəzarətçiyim, uşağı oza aparacaq. Bəs mən sizin evladınızın, Məmmədli Məhəmmədli komandiriyəm, mən onu aparacağım hospitala. Siz mənə 200 manat pul verməlisiniz, mən sizin uşağı aparacağım hospitala. Yoldaşım da dedi ki, məndə o qədər yoxdur, kartozu verin, ataram da. O da qayıtı, yox, kart verə bilmərəm. Dedi, yoxdursa evi yoxdur. Düşəndə mən soruşdum ki, bilmək olar sizin adınız nədir? Dedi, Rövşən Əhmədovdur. Özünü Rövşən Əhmədov kimi təqdim elədi və mən həmən hissiyyə ora zəhv vurdum, bildirdim. Dedi, burada elə bir adam işləmir. Mən heç nədir, Şəki komissarlığı, Maçdağa mənim uşağımı sağlam deyirəm, yazmışsınız. Həmən o sənətimi deyib, verə bilmərik. Elxan Əsədov, mən onun qəbuluna getdim. Elxan Əsədov Maçdağa psixiatriya xəstəxanasının müdür müavinidir. Mənə dedi ki, gedin, har istəyirsiniz, şikayət eləyin. Mənim uşağım özünə xəsarət yetirsə və yaxud bir başqasına xəsarət yetirsə, kim cavabdeh olasıdır buna? Necə mən başqa analar üçün, mən də evladımın əsgər paltarında olmağını istəyirəm, vətənə xidmət eləməyini istəyirəm. Amma sağlam şəkildə. Mən uşağımı əsgərlikdən yayındırma kimi fikrim yoxdur. Yəni, mən istəyirəm ki, mən evladım hamı kimi sağlam şəkildə vətənə xidmət eləsin, qəhrəman bir oğul kimi qayıdıb gəlsin vəzifəsini, əsgərlik vəzifəsini icra etsin. Amma belə bir xəstəliklə, belə bir psixoloji problemlə necə əmir verilə bilər? Sabah o əmirlərə tabi olmasa necə bir şeylər gözləyə bilər? Yəni, bir var sağlam uşaqdan söhbət edə bilər, bir də var ki, xəstə bir uşaqdan. Buna necə əmir verilir, silah verilə bilər, necə döyüşə yollana bilər bu uşaq?
necə əsgər yoldaşları ilə ünsiyyət qura bilər? Halbuki bu orada əsgər yoldaşları ilə ünsiyyət qura bilmir. Mən dəfələrlə də müraciət eləmişəm ki, bax, mənim uşağım psixoloji problemi var, sabah bir şey eləsə və yaxud özünə bir şey eləyib, nə isə bir şeylər olsa, kim cavabdehçi olacaq buna? Hiç edirəm ki, aidiyyəti qurumlardan mənim bu oğlumun, Məhmədli Məhəmmədin işinə dəqiq yanaşsınlar. Əgər sağalası kimidirsə, malici ilə sağalası kimidirsə, sağlamlığına qovuşdursunlar. Mənim də oğlum başqa əsgərlər kimi vətəni, xidmətini, vəzifəsini icra edib, anasının, valideynlərinin yanına qayıtsın.